Azərbaycan Qol Güləşi Federasiyası növbəti yarışı keçirib. Qazaxda təşkil edilən Sona yarışında 100-ə yaxın idmançı mübarizə aparıb. Qazax Olimpiya kompleksində keçirilən açıq zona birinciliyinə qonşu Tovuz, Ağstafa və Samux rayonlarının təmsilçiləri yanaşı paytaxt idmançıları da qatılmışdı. Tədbirin açılış mərasimində çıxış edən yarışın təşkilatçıları bu kimi tədbirlərin qol güləşi idmanının inkişafına təkan verəcəyini vurğuladı. Federasiya prezidenti Cəsarət Əhmədov isə çıxışında dövlətin idmana qayğısından bəhs etdi. İdmançı kimi yetişməlidir, həm də intellektual səviyyədə yetişməlidir. Onun elmi, təhsili, bacarığı, mədəniyyəti. Ona görə ki, xarici ölkələrdə ölkəmizi təmsil edəndə birinci ölkənin mədəniyyətinə, elminə, idmanına kompleks şəkildə fikir verirlər. Azərbaycan Qol Güləşi Federasiyası günü-gündən inkişaf etməlidir. Seçkilərdə də fəal iştirak edir. Möhtərəm prezidentimizin